Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. İyun ayında bayramlarla əlaqəli 3 qeyri-iş günü olacaq. 15 iyun Milli Qurtuluş günü, 26 iyun isə Silahlı Qüvvələr günüdür. Həmin günlər Nazirlər Kabinetinin müvafiq qərarı ilə ölkədə qeyri-iş günləri hesab olunur. 26 iyun şənbə gününə təsadüf etdiyindən həmin gün 28 iyunla əvəz ediləcək. Bununla da gələn ay ölkədə 3 qeyri-iş günü olacaq.